Yeni tədris ili başlayanda valideynlərin bir qayğısı da artır. İlbəil bahalaşan həm də dərs ləvazimatlardır. Amma sən demə, heç yerli dibli məktəbi olmayanlar da varmış. İsmailının Kəlfərəc kəndində gördüklərimizi siz də izləyin. İsmailının Kəlfərəc kəndindəyik. Bu kənddə cəmi 90 nəfər yaşayır. O dolanışığın ucubatından çıxıb gedib. Kənd cəmatı ilə hal-əhval tutub, Kəlfərəcin problemləri haqda soruşsan, ürəkləri boşalınacaq danışacaqlar. Ən ağrılı yerləri də məktəbdir. Birinci növbədə, bax, bizim bu məktəbimiz budur. Haradasa bir, mən özüm burada oxumuşam. 4-cü sinifəcən ibtidai məktəbi, 4-cü sinifəcən axırı oxuyurduq. Sonra biraz elə bir şey, uşaq böyüyürdü, qonşu kəndə 3 kilometr yoldur. Ora gedirdik. Haradasa bu məktəb olar bir 10 ildir dağılıbdır, uşaqlarımız qonşu kəndə gedir. O da indi hələ bil ki, dərs başlayanda bir ay, bir də indi bu yaz vaxtı bir ay gedirlər. Qalan qış vaxtı bizdə də qış uzun keçdiyindən 4 ay, 5 ay evdə olur. Qar elə bil 80 santim, 1 metr qar olur burada. Yollar da bağlanır, gedə bilmirlər. Uşaqları məktəb dərdindən, məktəbə getmək dərdindən çıxıb gediblər rayona. Mən də qalmışam tək burada. Məktəbimiz yoxdur. Uşaqlarımız dərbədər olur, gedir ora-bıra. Kənd cəmatı kənddə həkimin olmadığından da giləylənirlər. Deyirlər ki, bir xəstələri düşsə aləm dəyər bir-birinə. Burada xəstəlik olanda birbaş rayona getməlidir. Elə vaxta gedir ki, heç daha mümkünsüzdür. O bir hor ged çatdırsaydı şəhərə, kör bağırsağı partlayacaqdı. Bax, xəstəmiz olur, çatdıra bilmirik, ölür. Gedib gedə bilmirik, imkanımız yoxdur. Kimi atın belində, kimi də əlində kəndin başından su daşıyır. Kəndin digər problemi də susuzluqdur. Qapı-qapı düşdüm, pul yığdım, su gətdi. Yəni, 2 il bu sudan istifadə elədi. Rahat da gəlir. İndi də şilan qalmışıq. Qalıb elə aşağıdadır, yəni ki, yığmış yürə. Yəni, bizə bir köməkli eləyən yoxdur ki, yəni, o su orada mənbəyin. Bir yaxşı tapan olsa ki, bir dənə mütəxəssismi, nəymi, gətirə bilən adam ki, gəlsə bu suyu bizə bir yönləndirək ki, biz bu suyu gətirək də bura. Kənd cəmatının dolanışığı əsasən ev təsərrüfatı, bostançılıqdır. Yerli sakinlər deyirlər ki, kənddə işsizlik baş alıb gedir. Bir gəlir yeri olmadığını, bir mənim pensiyamlə dolanır olar. Qalıb elə belə. Kəlfərəc kəndi rayon mərkəzindən 29 kilometr aralıda yerləşir. İcra nümayəndəsi Xəyal Salmanov deyir ki, kənddə cəmi 11 nəfər şagird var. Bu qədər şagird üçün ayrıca məktəb tikintisinə ehtiyac yoxdur. Keçən il yeni modul tipli məktəb salınıb Tağlıbən kəndində. Gələcəkdə əgər Kəlfərəc kəndində əhalinin sayı artar, şagirdlərin sayı artarsa, yeni məktəb tikintisindən bağlı nəsə düşünmək olar. Hal-hazırda yox. Bir məntəqəsi də var bizim nümayəndə Tağlıbən kəndində. Yəni, hər ki, orada əhalinin sayı kifayət eləmir ki, təzədən əlavə bir məntəqə salınmasına, açılmasına yəni, ehtiyac görülmür. Tağlıbən kəndi ondan 1.8 kilometr aralıdır Kəlfərəc kəndi. Yəni, bizim kənddə məntəqə də var, məktəb də var. Xəyal Salmanov deyir ki, 2018-ci ilin sonlarına kimi kəndin su və qaz probleminin də həlli nəzərdə tutulub. O ki, qaldığı işsizliklə bağlı problemlərə, Xəyal Salmanov deyir ki, əhalidən bu yaxınlarda arıçılıq və meyvə qurudulması ilə bağlı təkliflər alıblar. İcra hakimiyyəti torpaq ayrılması və digər məsləhətlər üçün əlindən gələn yardım eləməyə hazırdır. Amma yerli təsərrüfatın inkişafı üçün hər hansı maddi yardım edə bilmirlər. Kəlfərəc sakinləri isə deyirlər ki, bu problemlər ucbatından əhali yavaş-yavaş kəndi tərk eləyir.